Sevinç Hanım çok ağır ameliyatlar geçirir. Hatta o ameliyatlardan sağ çıkmaya da bilirdi. Bəli, bəli. Biraz benim dilimden yok, Sevinç Hanım'ın dilimden işidir. Mən eş vaxt, ümumiyyətlə, mən özüm görsünüz nə qədər pozitiv adamım. Bəli. Ömür boyu o ağrımı, acımı heç vaxt insanlara ətlap, yaxın bacım olsun. Bir dənə həyat yoldaşımdan başqa heç kəs mən onu paylaşmamışım. Heç kimlə paylaşmadım. Heç kim bilmədi. Doğma anam bilmədi. Doğma bacım, qardaşım, heç kəs bilmədi. Bircə dənə övladımı bacımın üstünə göndərəndə dedim ki, övladımla müğayyət olsunlar. Vəssalam. Allah sizə ömür versin, özünüz müğayyət olasınız. Necə yəni? Artıq övladınızı bacınıza vermiş. Mən, bəli, övladımı yay baxdı getdim. Övladıma demədim, mən əməliyyata gedirəm. Artıq övladımın birinci sinifə gedirdi. Birinci ya ikinci sinifə gedirdi. Onda mən bir dənə bacıma dedim ki, İzzəti göndərirəm yanınıza, mən bir 10 günlük gedirəm Türkiyəyə, dəyəm, qaydam. 10 günlüyə. Çünki mən gedib qayıtmaya da bilərdim, sağ ol. Yoldaşım məndən getdi. Çox şükürlər olsun. Şəbnəmi qınamayım. Həyatda tək qalmaq çox bir şeydir, çox. Həqiqi çox bir şeydir. Demirəm mən tək qalmışam, yox. Sadəcə olaraq övladınızın tək qalacağını düşündünüz. Bəli, övladımın bir dənə tək qalmağım fikirlər. Ona görə bacınıza verdiniz. Heç bir xala, dayı, əmi, bibi ananı yerim verir. Əlbəttə. Əmanı ananı əvəz etmir. Mənim yoldaşım sabah bəlkə də yenə də deyirəm, eləməzdi. Bəlkə gedib başqası ilə ailə qurardı, oğlum öz həyatını sürərdi. Oğlum fikirləşdim ki, mənim uşağım kimin əlinə qalacaq, kim baxacaq. Özə sizin kimi övlad dəlis olan bir ona. Hə, övladımın xəstəsiyəm. Kim ola bilər? Övladıma demədim. Dedim, elə-belə göndərirəm, Xalangil Hacı Kətdədir. Onlar orada istirahat edir. Gedilir, biz də arxadan atanla gələcəyik. Beyin əməliyyatı məndə çox ağır idi. Düzdür. Burada gözəl, yaxşı həkimlərimiz vardı. Sağ olsunlar hamısı. Amma orada yaxın dostum vardı Türkiyədə. O məsləhət gördü ki, Türkiyəyə gedir. Əslində qalanda mənim... Ölüm təhlükəsi var idi mi o qalanda? Çox idi, çox idi. Burada dedilər... Nə dedi həkimlər? Həkimlər dedi ki, 90% də. 90% nə? Çıxa da bilərsən, çıxmaya da bilərsən. Yəni, beyində, damarda elə bir günə ki, sinir damarında məndə artıq orada sinir tromblaşmışdı, tutulmuşdu. Yəni, o bir ildə qalsaydı, məndə axırda beyində şiş əmələ gələ bilərdi. O da artıq... Bir də ki, onun göz damarımın içindən keçən bir damar idi ki, o çox çəkdir. Həkimlər nə dedi? O deyəndə ki, 90% nə əməliyyatdan çıxacaqsan? Siz inanırsınız, mən yenə də ora pozitiv girdim. Deyə gülə-gülə girdim. Çıxanda da mən hətta narkozdan aylandı bircə kəlmə onu dedim. Oğlumu istəyirəm, bir də vətənimi istəyirəm. Oğlumu istəyirəm, bir də vətənimi istəyirəm.